Kahveleri hep alalım şahit ol. Dilem gelmeyeli bu sözü demeyeceğim. Allah bütün şehitlere rahmet eylesin. Saatlı rayon sakini şehit Fariz Novruzov doğulduğu torpaqda dəfn olunub. Döyüş tapşırığını yerinə yetirərkən şehit olan Gizir, 26 yaşlı Fariz Əlabbas oğlu Novruzov hərbi xidmətini başa vurduqdan sonra 5 illik müqavilə əsasında yenidən xidmətini davam etdirib. Bu ilin martında müqavilə müddəti qurtarırdı. Noyabrın 30-da ermənilərin atəşkəsi pozması nəticəsində Fariz Novruzov düşmən gülləsinə tuş gəlib və xidmət etdiyi Ağdam ərazisindəki ön cəbhədə həlak olub. Şəhidin cənazəsi doğulduğu Mollavazlı kəndinə gətirilib və kənd qəbristanlığında torpağa tapşırılıb. Şəhidin əziz xatirəsinə düzülən Fəxri Qaravul yaylım atəşi açıb. Dəfn mərasimində rayon icra hakimiyyətinin idarə məsələ təşkilatlarının, ictimaiyyət nümayəndələri, şəhidin xidmət etdiyi hissənin hərbiçiləri iştirak ediblər. Qeyd edək ki, şəhid Fariz Novruzov ailəli idi, indi ondan bir övladı yadigar qaldı. Allah rəhmət eləsin. Jalə Bayramlı, Cabir Məmmədov, Səs TV. Thank you.